Alpaqut Federasiyası Gənclər Günü münasibəti ilə üzvlərini bir araya yığdı. İdmançılar cəmiyyəti də tam başqa sənət sahəsində tanınan insanların bu idman növündə qazandıqları uğurlardan xəbərdar oldular. Onu da qeyd edək ki, Alpaqut qədim türklərə məxsus idman növüdür. Müqəddəs döyüşçü mənasını verən Alpaqut, türk xalqlarının ortaq mədəni dünya görüşünü təmsil və təbliğ edir. Alpaqut Turan döyüş sənət növü tək idman öyrətmir, eyni zamanda yetişdirdiyi idmançılar vətənpərvərlik istiqamətində bütün milli mənəvi dəyərlərimizlə bağlı, vətəni sevməklə bağlı bu istiqamətdə bütün işləri cani könüldən həyata keçirirlər və bu istiqamətdə də daim dövlətimizə uğur nailiyyətlər qazandırırlar. Düzdür, uşaqlarla işləmək çətin olsa da, yəni məşqçi bir növdə psixoloq olmalıdır. Hər bir uşaq müxtəlif cür olur, yəni tərbiyəsi, xasiyyəti, hər cür uşağa öyrəşib və adaptasiya olub, onları bu dərəcəyə gətirib çatdırmaq lazımdır. Alpaqutla məşğul olan gənclərin uğurunun əsasında sevgi və əzm dayanır. 2018-də bu idman növündən dünya çempionatına qalib gəldim və 2017 və 2018-ci ilin ən yaxşı idmançısı seçildim. Arzum odur ki, məqsəd qoyuram ki, qabağıma bundan da böyük nailiyyətlərim olsun. Daha sonra Alpaqut Turan döyüş sənəti üzrə 2018-ci ilin fəal idmançıları fəxri diplom və hədiyələrlə təltif edildilər. Fərqli yaş qruplarında uğur qazanan idmançılar tədbirin qonaqları ilə xatirə şəkildə çəkdirdilər.